Bizim dərslərimiz hələ təzə başlayıb. Hardasa bir həftədir, iki həftə təzə başlamışıq dərslərimizə. Bir hələli 11 nəfərimiz var. Yəni gəlmək istəyənlər çoxdur. Çox həvəsləri var uşaqların. Elə bil keçən dərs gələn uşaqlar bu gün odur göz qabağında oturublar, toxuya bacara bilirlər. Xalçaçılıq sənəti o qədər incə sənətdir, o qədər sevilən sənətdir. Qızlarımız, qadınlarımız tərəfindən çox sevilən bir sənətdir. Ona görə də baxıram uşaqlarda çox maraq var, çox həvəs göstərirlər öyrənməyə.